Salam, xoş gəlirik kanalımın izləyiciləri. Mən sizinlə yenə 4-cü sinif rus dili dərsliyindən 10-cu dərsin izahını verirəm. Bəyənəsəniz, xoşunuza gəlsə abunə olmağı unutmayın. Воскресенье - bazar günü. Воскресенье просыпаюсь, надеваю спортивный костюм, открываю окно и делаю зарядку. Bazar günü mən yuxudan qalxıb idman paltarlarını, kostyumlarımı geyib pencərənə açır və gimnastika ilə məşğul oluram. Потом умываюсь и завтракаю. Sonra səhər yeməyini yeyib yüyünüb səhər yeməyini yeyirəm. Днём я делаю домашнее задание. Gündüz ev çalışmalarımı yerinə yetirirəm. Snachala chitayu tekst pa povtoryayu stare slova. Əvvəl mətnə oxuyuram və köhnə sözləri təkrarlayıram. Ishchu i uchu novye slova i vypolnyayu pismennoye zadaniye. Daha sonra isə yeni sözləri öyrənib yazılı çalışmalarımı Tapşırıqlarımı yerinə yetirirəm. Po tom sasstaishim bratom idu v park. Sonra byu qardaşımla parka gedirəm. Inaqda my vse semey khodim v kino. Tərdən biz bütün ailəliklə kinoya da gedirik. Zachem uzhinayem i smotrim televizor. Sonra sham edib televizora baxırıq. A potom my s papoy igrayem v shahmat. Sonra atamla şahmat oynayırıq. İndi isə yeni sözlər və söz birləşmələri. Prosypayus, oyanıram. Nadevayu, geyinirəm. Делаю зарядку, сахар идманını edirəm. Выполняю, yerinə yetirirəm. İnaqda, bəzən zatem sonra. Вопрос к тексту. İndi isə mətnə aid suallara baxaq. Mətnin suallarına qısa öz sözlərimizlə cavab verəcəm. Что ты делаешь утром? Сәхər nə edirsən? Просыпаюсь. Надеваю спортивный костюм, открываю окно, делаю зарядку, потом умываюсь и завтракаю. Что ты делаешь днём? Gündüz nə edirsən? Дениум делаю домашнее задание. С кем ты гуляешь в парке? Пахта kiminlə gəzirsən? С Исмаил братом. Куда вы ходите вечером? Веçerdə mən və valideynlərim kinoya gedirik. Axşam isə vaidedərləmlə kinoya gedirəm. Что вы делаете после кино? Kinodan sonra nə edirsiniz? Затим ужинаем и смотрим телевизор. Sonra şam yeyib və televizora baxırıq. А вы что то играешь с папой? Ata ilə nə oyun keçirirsiniz? Мы играем в шахматы. Без шахматы oynayırıq. Спишите слова, разделите их на слоги. Sözləri keçin və onları hecalara bölün. Əziz uşaqlar, mən hecanı sizə başa salmışdım ki, ə, rus dilində 10 dənə sait hərfi var. Həmin saitlərin sayına görə biz heycalar, sözləri də hecalar, sözləri hecalara ayırırıq. Юля, ю, а burada sait olduğu üçün 2 heca var yubka yu a saiti iki heca var yumur yenə iki e, sait var iki heca var atvey çayı 1 2 3 4 4 dənə sait olduğu üçün 4 hecalıdır yubley 1 2 3 3 dənə hecəsi var yusif iki sait var bir hecalıdır yura iki sait iki hecalı shitayu 1 2 3 3 dənə sait olduğu üçün üçəzaylı Yulia 2 hecalı və 2 saiti var. Dayut 2 sait, 2 hecalı. Dəpişitinə slova K, razdelite slova na slage. Burada sözlər verilib, onları hecalara bölməyib, tam yazıb. Amma bir hecəni göstərir K hecəni. Onu sözlərin sonuna yazmaq lazımdır. Hamsi sözlərin sonlarına, əziz uşaqlar, K hərfinə əlavə edirsiniz və sözlər alınır. Məsəl üçün Например, собака, кошка, белка, шапка, сумка, чашка, ложка, сорочка, кисточка, марка, вилка, остановка, книжка, картинка. И вот так мы да? Инди 4. задание бахах. Добавьте слог «ю» и «ют». Вот Sonra isə bu sözlərin sonuna u yu və yutları əlavə edirsiniz. Напишите слово и разделите их на слоги. Sözləri yazandan sonra hecalara böləcəyik. Baxaq, читаю. Yu. Ya chitayu, mən oxuyuram. İndi ikinci hecə yutu yazırıq. Читают. Oni chitayut, onlar oxuyurlar. Играю. Mən oynayıram. Играют. Oni igrayut, onlar oynayırlar. Я рисую. Mən çəkirəm ani risuyut onlar çəkirlər ya qulayu mən oynayı gəzirəm ani qulayut onlar gəzirlər poyu mən oxuyuram ani poyut onlar oxuyurlar umeyu ya umeyu mən bacarıram ani umeyut onlar bacarırlar delayu mən edirəm delayut Onlar edirlər. Paftaryayu. Mən təkrər edirəm. Paftaryayu, ani onlar təkrər edirlər. Deməli uşaqlar, burada biri birinci şəxsin təkində, ikinci dəfə isə həmin e, feili, yəni chitayuut üçüncü şəxsin cəmində göstəririk. Следующее задание. Вот напишите название предмета в разлете слова на слоге. Buradakı verilmiş bütün bu əşyaları göstərirsiniz və adlarını deyirsiniz və onları yeyicilərə bölürsünüz. 1-ci söz: пирис, часы, бабочка, виноград, помидор, кокос, поклажа, утюг, редиска, чайник, чашка. Bu sözləri tam yazandan sonra, əziz uşaqlar, onları bax bu şəkildə hecalara bölüb yazırsınız perit pabochka chasy. Bu şəkildə onları hecalara bölüb yazırsınız. İndi isə 7-ci çalışmaya baxaq. Burada bizdən soruşulur. Gde kak nazyvayetsya mesto, gde o yerlər necə adlanır, haradakı bu işləri görürlər? Prodoyd xilib. Çörəyi harda satırlar? Muqazeynə. Shiyut odezhdu. Harda tikirlər paltarları, donları? Vatilye. Лечит больных, хэстэлара харда мэлиҷэ дедэлар. Мэбиицэ, держат автомобиля. Машинлары харда сахлайылар? Гаражэ. Учит детей. Ушақлары харда өйрəтилər? В школе. Выступают клоун. Клоунлар харда çıxış edirlər? Циркэ. Показывают фильмы. Фильм göstərirlər. Harda göstərirlər? Кинотеатр. Теперь, ребята. Задание восьмое. Дополните диалог. Tə diləg doldurmaq üçün burada diaqnoz provay yoxlayıcı sözlərlə cümlələ. Ya xəçü stət vracam mən həkim olmaq istəyirəm. Ya xəçü liçit lüdey mən insanları müalicə etmək istəyirəm. Ramis kim tu xoçiş stət. Ramis sən kim olmaq istəyirsən? Ya xəçü stət vracov və ilk cümləni bu biri vərəqin içində birinci yerdə yazır. Paçemo niyə görə? Ya xəçü liçit lüdey mən istəyirəm ki insanları müalicə edim. Bax bu yuxarıda göstərilmiş iki cümləni biz övri sağ tərəftəki e, deməli səhifədə 1-ci və 2-ci yerlərdə göstəririk. Da eto ochi nuzhnaya professiya. Bəli, bu çox lazımlı peşədir. Ya znayu eto professiya ochen menen rabitsə. Mən bilirəm ki buna görə bu peşə mənim çox xoşuma gəlir. 3. Əziz uşaqlar, indi 9-cu çalışmamız şəkillər üzərində işdir. İşte bu şəkillər üzərində işə diqqətlə baxaq. Opredeliti kakoy kartinki ne khovataet? Paqka kir burada həmçə şəkil çatışmır. Səs təkrarsız gəlir. Poisson üslubla burada bu şəkillərə baxıb biz hekayə kimi quracağıq. Yəni hər şəkilə bir cümlə ifadə edəcək. Prasipaus ayılıram, chişu yuyuram, zubu dişləri, delayu edirəm zaryadku, idman, zavtərkay səhər yeməyi, vulyayu gəzirəm, kitayu oxuyuram, laju uzandırım, spatiatırım, umuvis yuyunuram. Və birinci şəkildə birinci şəkildə prasipaus Ама burada dişlərimi yuyuram şəkli yoxdur. Je lau zaryadku. İdman edirəm, gimnastika edirəm. Zavtrikayu, səhər yeməyini yeyirəm. Gulayu, gəzirəm, chitayu i lajus spat'. Bir umyvayutsya, bir də tishü zuby şəkilləri burada yoxdur. İndi isəçi privedite slovo, sözləri tərcümə edək. Gulat - gəzmək, zaryadka - idman etmək просыпаться, qalxmaq, yəni oyanmaq, показывать, göstərmək, секунда, anda, saniyədə, держать, tutmaq, щит, tikmək. Uşaqlar, burada bir dənə atalar sözü verim, məsəl verim. Paslovitsa kniyka malinkaya okoshka, no cherez neyo vesmir vidna. Kitab balaca pəncərədir. Oradan bütün dünya görünür. Uşaqlar, sağ olun. Bugünkü dərsimiz bu qədər.